Ermənistanın məxmur baş naziri Nikol Paşinyanın hakimiyyətə gəlişindən il yarımdan çox ötsə də, ölkədə iqtisadi durum acınacaqlı olaraq qalır. Baş nazirin xaricdə, daha dəqiqi, aparıcı qərb ölkələri və Çində israrlı sərmayə axtarışları da nəticə verməyib. Çünki heç bir ciddi investor maliyyəçi Rusiyadan farpostlu olan bir ölkəyə sərmayə yatırmaq istəmir. Xalq isə popullist vədlərdən artıq bezib və hökumətlərlə real fəaliyyət bu fəaliyyətin öz həyatında pozitiv təsirini gözləyir. Bu arada Almaniyanın Qaçqınlar və Miqrasiya üzrə Federal Komitəsi Ermənistandan kütləvi köç, yəni emigrasiya və ölkədə sosial iqtisadi durum haqqında məruzə hazırlayıb. Vestnik Qafqaz xəbər verir ki, sənəddə hər il emigrasiya nəticəsində Ermənistanın on minlərlə vətəndaşını itirdiyi bildirilir. Bu günədək müstəsna olaraq Rusiya və diasporun maliyyə köməyə hesabına yaşayan Ermənistanı 1991-ci ildə 1 milyon 800 min nəfər tərk edib. Qarabağ uğrunda aktiv müharibənin getdiyi sonrakı 3 ildə isə iqtisadi tənazül üzündən ölkədən daha 497,5 min vətəndaş gedib. Bu zaman Ermənistandan bütün Azərbaycanlılar qovulub. Həmçinin digər xalqların nümayəndələri O cümlədən Yahudilər və Ruslar ölkəni tərk ediblər. Yekun etibarı ilə bu gün Ermənistan əhalisinin 96 faizi ermənilərdir. Beləcə Ermənistan dünyanın ən monoetnik ölkəsinə çevrilib deyə mənruzə də bildirilir. İşğalçı ölkə ilə bağlı ifşa edici sənəddə daha sonra deyilir ki, xariciyə davam edən kütləvi köç Bəqlik Qarabağ münaqişəsi və Azərbaycan və Türkiyənin blokadası nəticəsində Ermənistanın üzləşdiyi iqtisadi problemləri daha da ağırlaşdırıb. Odur ki, bu gün respublika de-fakto Rusiya kreditləri və varlı Erməni diasporasının maddi köməyindən asıl duruma gəlib, deyə məruzədə qeyd olunur. Almaniyanın dövlət qurumu ardınca bildirir ki, Ermənistanın yeni hakimiyyəti inqilabçı lider Paşinyan komandası Ermənistanın gələcəyini təhdid edən üç təhlükəni önləməlidir. Bunlar yoxsulluq, korrupsiya və oligarkiyadır. Bu zaman ölkə üçün həll edici problem, bütün başqa problemləri doğuran və ölkəni tamamilə inkişafdan saxlayan Qarabağ konflikti və Azərbaycan torpaqlarının işğalıdır. Necə deyirlər, problemlərin problemi olan Dağlıq Qaraqabax münaqişəsi ilə bağlı İrəvan Bakı ilə razılığa gəlməyincə ölkənin köklü iqtisadi, sosial problemlərini yoluna qoymaq mümkün olmayacaq. Olsaydı, Paşinyan bunu hakimiyyətdə olduğu il yarımda, cəlaləfləri isə 25 ildə bacarlardılar. Sənəddə daha sonra xüsuq qeyd olunur ki, Ermənistan Etnik təmizləmə səbəbindən Azərbaycanlıların oradan çıxıb getməsinə, həmçinin müharibəyə və işğala görə Azərbaycanın başqa rayonlarına köç eləməsinə görə də günahkardı. Öz növbəsində bu gün Ermənistan hökuməti Suriyadan olan qaçğın ermənləri qanunsuz şəkildə işğal altında saxladığı Azərbaycan torpaqlarına yerləşdirir ki, bu yolla işğal edilmiş Dağlıq Qarabağda öz xeyirlərinə pozitiv demoqrafik görüncü yaratsın. Bu zaman Ermənistanın özündən insan köçürü stabil olaraq davam edir, deyə məruzədə vurğulanır. Yerli erməni mediası da Nikol Paşyanın baş nazirliyi dövründə sosial iqtisadi sahədə heç bir ciddi pozitiv irəliləyişin qeydə alınmadığı haqqında son zamanlar tez-tez yazır. İşlər qışa doğru gedir, amma hakimiyyət Ənəvi qışlama dövründə köklənmək əvəzinə son vaxtlar başlanacier Nikol Paçinyan tez-tez selfi çəkməylə və başqa dırnaq arası lazımlı addımlar atmaqla xalqın başını qatmağa çalışır. Yeni Müsavat xəbər verir ki, bu barədə Pas qəzetində gedən məqalədə yazılıb. Nəcis daha sonra yazır. Bunun səbəbi odur ki, təxminən 10 gün əvvəl baş nazirə yeni sosioloji sorğunun nəticələrini təqdim ediblər. Bu nəticələr isə baş nazirin möhkəm hiddətləndirib. O tapşırıq verib ki, həmin nəticələri yoxlasınlar. Üstəlik o yerli təşkilatlardan birinə yeni sosiyoloji sorğu sifarişi verib. Bizdə olan məlumatlara görə sorğunun nəticələri Nikol Paşinyana onun Paris səfərinə 2 gün qalmış təqdim olunub və öncəki məlumatları təsdiqləyib. Həmin məlumatlara görə baş nazirin reytingi 21-23 faiz arasındadır. Sosioloji sorğuda başqa şəxslər və kadimlərlə bağlı göstəricilər də Paşinyanın özündən çıxarıb vəziyyəti analiz edib, ona bundan sonrakı addımlar haqqında proqramlar təqdim eləsinlər. Yəni necə eləmək ki, reytingin belə sürətli enişini dayandırmaq mümkün olsun? Məhz bu səbəbdən Gezet istisna eləmir ki, tezliklə başlayacaq cəmiyyəti yeni və daha maraqlı tamaşalarla məşğul eləmək üçün hərəkətə keçəcək. Ona görə ki, əvvəlki tamaşalar artıq yaramır.